Daşkəsən rayon Bayankənd tam orta məktəbində baş verən qanunsuzluqlarla bağlı vətəndaş müraciəti əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Daşkəsən rayon prokurorluğundan verilən məlumata görə araşdırmalar zamanı qeyd olunan təhsil müəssisəsində 2022-2021 və 2023-2024-cü tədris illərində işə gəlməyən işçilərə və tədris olunmayan dərs saatlarına görə əmək haqqı ödənilməsi və digər yollarla 20 min manatdan artıq pul vəsaitinin mənimsənilməsi və israf edilməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Daşkəsən rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.2 təkrar mənimsəmə və 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə cinayət işi başlanaraq istintaq aparılır.